Salam əziz müəllimlər və şagirdlər, mən Fes Akademinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Qəmbərov Murad. Bugün sizinlə sizə görə çətin mövzulardan biri, ancaq mənə görə ən maraqlı və ən gözəl mövzulardan biri olan OB əvəzliklərindən sonra nə zaman vergül qoyula bilər, nə zaman vergül qoyula bilməz və nə zaman həm vergül qoyula, həm də vergül qoyula bilməz. Yəni, iki məqamda düşünülə bilər anlayışlar haqqında danışacağıq. Vaxt itirmədən mövzumuzun izahına keçək. Belə, yoldaşlar, deməli, əgər cümləmizdə o, bu əvəzlikləri işlənibsə, iki addımı nəzərə almalısınız. Qeyd edim ki, indi deyəcəyim materiallar kitablarda biraz, belə deyək də, qarışıq formada verilib. Ona görə bu videoya baxdıqdan sonra artıq OB əvəzlikləri ilə bağlı məncə elə bir probleminiz qalmayacaq. Şayət, əgər probleminiz qalsa, o zaman mənimlə əlaqə saxlayaraq bunun haqqında şəxsidə də məlumat ala bilərsiniz. Yəni, hər daim sizə məlumat verməyə hazıram. Vaxt itirmədən dərsimizin izahına keçək. OB əvəzliklərindən sonra vergülün qoyulmasında iki ardıcıllıq var. Həmin ardıcıllığı gözləmək lazımdır. Əgər bu əvəzliklərdən sonra birinci addım. Əgər bu əvəzliklərdən sonra isim, sifət, say, zərf, modal söz, nida və xitab gəlsə, eyni zamanda ikinci addım kim və nə sualına cavab verirsə o bu zaman vergül işarəsi qoyulmalıdır. Bir də deyirəm, əgər cümləmizdə o bu əvəzliyi işlənibsə, birinci addım o budan sonra isim, sifət, say, zərf, modal söz, nida və xitab gəlməlidir. İkinci işimiz bitdi mi? Xeyr, bitmədi. İkinci addımı nəzərə almalıyıq. Əgər birinci addım doğrulan ifadədə oya boya biz kim və nə sualını verə biliriksə, bu zaman vergül işarəsini qoya bilərik. Nümunəmizi nəzər salaq. Belə bir nümunə yazaq. Bu əmim oğlunun kitabıdır. Bu nümunəyə nəzər salaq. Cümləmizdə bu işlənibmi? Bəli, işlənib. İndi gəlin görək, burada biz bu əvəzliyindən sonra vergül qoyacaqmı, yoxsa qoymayacaqmı? Bir əvvəlki hissəyə nəzər salaq. O bu əvəzliklərindən sonra nə demişdik? Əgər isim gələrsə, sifət gələrsə, say gələrsə, zərf gələrsə, daha sonra modal söz gələrsə, nida gələrsə, xitab gələrsə, bu birinci addımdır. İkinci addımda isə onlara, yəni oya buya kim və nə sualını verə biliriksə, bu zaman vergül işarəsi qoyulmalıdır. Gəlin, eyni ifadələri, qaydaları bu cümlə üzərində tətbiq edək. Bu əvəzliyindən sonra hansı söz gəlmişdir? Əmim oğlu sözü gəlmişdir. Əmim oğlu hansı nitq səsidir? Kim əmim oğlu? Kim sualına cavab verdiyi üçün deyəcəyi isimdir. Siyahımızda var idi mi isim? Bəli, var idi. Eyni zamanda bu hansı suala cavab verəcək? Bu əmim oğlunun kitabıdır. Buya sual verək, nə bu? Bu da nə sualına cavab verdiyisin, avtomatik olaraq deyəcək ki, burada bu cümlədə vergül işarəsi qoyulacaqdır. Aydın oldu. Gəlin, ikinci nümunəyə baxaq. İkinci qaydamız nə idi? Vergül qoyula bilməz qaydası. Nə zaman qoyula bilmir? Gəlin, nümunəmizə baxaq. İkinci nümunəmizə baxaq. O
oxumalıdır. O oxumalıdır. Bu cümlədə, əzizlərim, rəngini dəyişək. Aha. Bu cümlədə o əvəzinə sual verək, kim o? Kim sualına cavab verirmi? Bəli. Ay müəllim, onda kim sualına cavab verdiyi üçün vergül işarəsi qoyulacaq. İndi belə bir sual verim sizə. Mən bayaq dedim ki, birinci o bu əvəzliklərində vergülün işlənməsi üçün iki addım var. Birinci addım və ikinci addım. Vergül qoymağımız üçün bu iki addımın hər ikisi özünü doğrultmalıdır ifadəmizdə. O oxumalıdır ifadəsində ikinci addım, yəni sual addımı özünü doğrultduğu halda özündən sonra gələn söz oxumalıdır. Vacib şəklində olan feildir. Bizim siyahımızda, yəni birinci addımımızda feilin adı çəkilmişdimi? Xeyir, çəkilməmişdi. Deməli, burada iki addımdan biri özünü doğrultduğu üçün vergül işarəsi qoyulmayacaq. Aydın oldu, yadınızdan çıxartmayın. Bundan əlavə, digər bir qeydimiz də vardır ki, o bu əvəzliklərindən sonra vergül qoyula da bilər, qoyulmaya da bilər. Yəni, iki məqamda düşünmək olar. Bəs bunu necə yadda saxlayaq? Bunun üçün də asan yol varmı, müəllim? Bəli, var. Qaydalardan kənarlaşmalıyıq. Ona görə də yenə də diqqətlə qulaq asın. Əgər o bu əvəzliklərinə mən həm kim və yaxud da nə həm də hansı sualını verə bilirəmsə, deməli burada bu cümlələrdə o bu əvəzliklərini iki məqamda düşünmək olar. Bir də deyirəm, əgər cümlədə, eyni cümlədə o-ya, bu-ya mən həm kim, nə, həm də hansı sualını verə bilirəmsə, deməli vergül işlənə də bilər, işlənməyə də bilər. Nümunə çəkək, deyirəm ki, o məktəbdə işləyir. O məktəbdə işləyir. Bir baxın, burada o bu əvəzliklərindən hər hansı biri işlənibmi? Bəli, işlənib. O əvəzliyi işlənib. Gəlin, sual verək. Kim məktəbdə işləyirdi? O məktəbdə işləyirdi. Kim? Həsən, kim? Hüseyin? Bir də var ki, kənddə 4-5 dənə məktəb var. Deyirəm ki, o məktəbdə işləyir. Hansı məktəbdə işləyir? O məktəbdə işləyir. Aydın oldu. Yəni, bu kimi nümunələrdə vergül həm qoyula bilər, həm də qoyulmamalıdır. Belə yoldaşlar, bir bu məlumatları bir də dəyərli olduğunuzu yadınızdan çıxartmayın. Sağ olun, salamat qalın. Allah amanında.